Şəkiyə UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil olma sertifikatı təqdim olunub. Şəkidə Xan Sarayı ilə birlikdə Şəkinin tarixi mərkəzinin UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil edilməsi ilə bağlı sertifikatın təqdim olunma mərasimi keçirilib. Tədbir iştirakçıları öncə Şəki Xan Sarayının qarşısında təşkil edilən sərgiyə baxıblar. Tədbirdə vurğulanıb ki, 2019-cu ilin iyulun 7-sində Bakı Konqres Mərkəzində keçirilmiş UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının iclasında Azərbaycanın Şəki şəhəri Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi adlı nominasiyası UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil edilib.